Bismillahirrahmanirrahim və bihi nəstəin və sallallahu ala seyyidina Muhammed və alihi tahirin. Selamun aleykum, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Səhifə-i Səccadiyyədən Dərslər adlı verilişi izləyirsiniz. Biz yetişdik ikinci xütbəyə ki, ikinci xütbənin bir hissəsini nəzərinizə çatdırdıq və qeyd olundu ki, İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyədə buyurduğu ikinci dua və münacat Peyğəmbərə salavat göndərmək haqqındadır. Və Peyğəmbərə salavat göndərməkdən əlavə Peyğəmbərin o gözəl xüsusiyyətlərinə də işarə edir. Yetişdik duanın bu hissəsinə ki, İmam Səccad əleyhissalam duanın bu hissəsində buyurur. Və harəbə fi rizakə üsrətəhu, Peyğəmbər elə bir şəxsiyyət idi ki, İlahi, sənin razılığın yolunda, sənin razılığı ələ gətirmək üçün müharibə elədi üsrətəhu, öz ailəsi ilə. Peyğəmbərin əmisi Əbu Ləhəb və digər şəxsiyyətləri ki, Peyğəmbərin qohum əqrabalarından hesab olunurdu. Peyğəmbərin dəvətini qəbul etmirdi, Peyğəmbər onların müqabilində dayandı. Yalnız və yalnız nəyə xatir? Allahın razılığını ələ gətirmək üçün. Davamına diqqət edək. Bu ki, və qətə fi ihya-i dinikə rəhiməhu, bu Peyğəmbər ilahi, sənin dinini yer üzündə ihya etmək üçün, diriltmək üçün, bərpa etmək üçün qətə rəhimə, öz qohum əqrabalarına qətə rəhm elədi. Onlarla əlaqəni kəsdi. Çox önəmlidir. Peyğəmbər dinə xatir, Allaha xatir, Allahın dinini yer üzündə bərpa etmək məqsədi ilə öz qohum əqrabalarından ki, onu qəbul etmirdi, onları özündən uzaqlaşdırır. Amma o şəxslər ki, dini qəbul edirlər, Peyğəmbərin dəvətini qəbul edirlər, hətta uzaq bir yerdən gəlsə də onu özünə yaxınlaşdırır. Nümunəsi, öz ailəsindən ki, özündən uzaqlaşdırdı, ondan əlaqəni kəsdi Əbu Ləhəb. Ki, Əbu Ləhəbin barəsində Allah lənət eləsin, Allah təala Quran-ı Kərimdə surə də nazil edib. Təbbət yada Əbi Ləhəbin və təb, ma əğnə ənhu maluhu və ma kəsəb. Yaxını idi, əmisi idi, uzaqlaşdırdı. Amma Salman ki, o zaman Salman-ı Farsı idi, Əcəmdən gəlmişdi, lakin Peyğəmbərin dəvətini qəbul elədi, Allah şünas oldu, Allaha itaət elədi, Allahın Rəsulü onu özünə yaxınlaşdırdı. Duanın davamında ona da işarə edəcək. İlahi, sənin razılığın yolunda. Uzaq olanı yaxınlaşdırdı özünə, yaxın olanı səni qəbul etmədiyi üçün özündən uzaqlaşdırdı. Bu Peyğəmbər Allaha bu qədər bağlı idi. Allaha xatir yaxınlarını özündən uzaqlaşdırır. Çünki dini qəbul eləmirlər, Allahı qəbul edəmirlər, tövhidi qəbul eləmirlər. Uzaq olanı özünə yaxınlaşdırır. Niyə? Tövhidi qəbul edirlər, Allahı qəbul edirlər, Allaha itaət edirlər. Buyur ki, və qətə fi ihya-i dinikə rəhiməhu, sənin dinini ihya eləmək məqsədi ilə öz qohum əqraba ilə əlaqəni kəsirdilər. Və əqsəl ədnəynə əla cuhudihim, öz yaxınlarından bəzilərini özündən uzaqlaşdırdı. Nə üçün? Əla cuhudihim. Onlar Peyğəmbərin nübüvvətini inkar etdiyi üçün. Onlar Allahın vəhdaniyyətini, tövhidi inkar etdiyi üçün. Onlar Peyğəmbərin dəvətini qəbul etmədikləri üçün. Allahın Rəsulü, onlar ona yaxın olsa da Peyğəmbər yox, siz məndən uzaq olmalısınız. Siz müşriksiniz, siz bütpərəstsiniz, siz tək Allahlığı qəbul etmirsiniz. Amma və qərrəbəl əqsəynə əla isticabətihim ləkə. Amma Peyğəmbər uzaq olanları ki, qohum əqraba baxımından heç bir bağlılığı olmayan şəxsləri özünə yaxınlaşdırdı. Nə üçün? Əla isticabətihim ləkə ilahi. Çünki onlar sənin dəvəti və ləbbə işlədilər. Sənin dəvətini qəbul edirlər, sənin tövhidi qəbul edirlər, mənim nübüvvətimi qəbul elədilər. Bütpərəstlikdən, küfürdən əl götürdülər. Uzaqda olsalar, onlar mənə yaxındılar. Elə bu baxımdan Peyğəmbər Əbu Ləhəbin barəsində ki, lə'n deyir, Allah təala Quranda ayə nazil olur və nifrin eləyir. Amma Salman-ı Farsı ki, Əcəmdən gəlmişdi, Peyğəmbər onun haqqında buyurur ki, Əs-Səlmanu minna əhləl beyt. Salman biz əhli beytdəndir. Ona görə deyirlər ki, o zamandan hətta vardı ki, artıq Salman-ı Farsı deyil, bəlkə Salman-ı Muhəmmədidir ki, Muhəmmədə mənsub olan bir şəxsiyyət oldu. Və vala fikə əl-əbədin və ada fikə əl-əqrəbin, bu Peyğəmbər elə bir şəxsiyyətdir ki, sənə xatir
özündən uzaq olan şəxslərlə dostluq elədi. Allaha xatir. Çünki Allaha qəbul edirdi. Amma və adafiqə, bu Peyğəmbər sənin yolunda düşmənçilik elədi əl-əqrəbin öz yaxınları ilə. Ki, nümunəsi Əbu Cəhillər idi, Əbu Ləhəblər idi, bu kimi şəxsiyyətlər idi. Və ədəbə nəfsəhu fi təbliğ risalətikə. İlahi, bu Peyğəmbər, aləmlərə rəhmət olan Peyğəmbər, öz nəfsini, özünü həddindən artıq zəhmətə saldı. Nə üçün? Fi təbliğ risalətikə. Sənin risaləti təbliğ eləmək məqsədi ilə. Nə qədər Peyğəmbər sallallahu aleyhi və səlləm əziyyət çəkdi? 3 il gizlin şəkildə. Ondan sonra aşkar etdi. Təqribən 13 il Məkkədə aldı da, 3 il gizlin şəkildə, ondan sonra açıq-aşkar şəkildə. Peyğəmbər ilahi risaləti çatdırmaq məqsədi ilə hansı əzablara dözmədi? Hətta Məkkədən çıxardılar, Şöbə Əbi Talibdə bir müddət qaldılar. Onlara, müsəlmanlara, Peyğəmbərə artıq heç bir şey satmırdılar. Xanım Xədicə salamullahi aleyha bu müddətdə Həzrət Peyğəmbər himayə elədi. Amma öz tutduğu məqsədindən, hədəfindən əl götürmədi. Hətta bunu tarixdə oxumuş olarsınız, eşitmiş olarsınız ki, Əbu Talibin yanına gəlirlər, müşriklər və deyirlər ki, bu Muhammed bizim bütlərdən əl çəksin, az təhqir eləsin. Nə istəyirsə biz ona veririk. Əgər yaşamaq üçün pul lazımdır, pul veririk, qızıl veririk, gümüş veririk. Yaxşı miniklər onun ixtiyarında qoyuruq. Məkkədə ən gözəl xanımlarla ailə qursun, onun ixtiyarında qərar verir. Amma bizim bütlərimizi təhqir eləməsin, əl çəksin, gətirdiyi dini qoysun kənara. Əbu Talib əleyhissalam, Həzrəti Muhammed sallallahu aleyhi və səlləmə bu sözü deyəndə, Peyğəmbərimiz bu iş and olsun Allaha ki, əgər onlar günəşi sağ əlimə, ayı sol əlimə verələr, yenə də mən bu tutduğum yoldan əl götürməyəcəm. O qədər hədəfinə imanı var idi. Allahın dinini çatdırmaqda bəzən o tamahlandırırdılar dünya malı ilə, bəzən təhdid edirdilər və axırda da ki, öldürmək istəyirlər öz yatağındakı. Allah da Allah vəhy elədi, ya Rəsulallah, artıq hicrət etməyin vaxtıdır. Əli əleyhissalam yatağında yatır Leylətül Məbitdə, Peyğəmbər Məkkəni artıq məcbur olur ki, tərk eləsin. Bunlar, bu qədər əzab, əziyyət, narahatçılıqlar nəyə xatir idi? Fi təbliğ risalətikə ilahi. Sənin risaləti təbliğ eləmək məqsədi ilə. Davamında buyur ki, və ətəbəha bid-dua ila millətikə. Bu Peyğəmbər öz nəfsini həddindən artıq yordu. Özünü yordu, həddindən artıq çox yordu. Nəyə? Nə üçün? Bid-dua ila millətikə. Sənin dininə insanları dəvət eləmək üçün. Müxtəlif qəbilələr, müxtəlif insanlar, bəzən insanlar gələrdi onun yanına, bəzən bu özü gedərdi insanların yanına. Əleyhissalamın Nəhcül Bəlağədə buyurduğu kimi Peyğəmbər tabibun dəvvarun bitibbi. Elə bir təbibdir ki, öz mətəbində oturmur ki, başqaları onun sonrağına gəlsin. Bəlkə öz tibbini götürər və insanlar arasında gəzərdi. Kimin müalicəyə ehtiyacı vardı, kim müalicə etdirmək istəyirdi, o mənəviyyatını, öz ruhunu Peyğəmbər onun ellərdi, müalicə edərdi və onları dinə dəvət edərdi. Bu yolda özünün zəhmətə saldı. Keçən verilişdə işarə elədim ki, Peyğəmbərin öz kəlamıdır. Ma uziyə əhədun mislə ma uzitu. Heç bir Peyğəmbər mənim kimi bu din yolunda, Allah yolunda, bu dini təbliğ eləmək yolunda əzab, aziyyətə düçar olmadı. Və şəğələha bin nushi li əhli dəvətikə. Bu Peyğəmbər öz nəfsini məşğul elədi nə ilə? Öz nəfsini məşğul eləyirdi, ancaq və ancaq nəsiyyət eləməklə. Li əhli dəvətikə. Öz dəvətini qəbul, o şəxslər artıq dəvəti qəbul edirdilər, dini qəbul edirdilər, müsəlman olurdular. Peyğəmbər ancaq onlara nə edərdi? Nəsihət edərdi, onlara yol göstərərdi, onlara ürək yandırardı. O şəxslər ki, dini qəbul ediblər, onların həm bu dünyalarının, həm axirətinin xoşbəxtçiliyi, səadəti üçün əlindən gələn nəsihətləri əsirgəməzdi. Ancaq özünü belə şeylər uğrunda məşğul edərdi. Və hacərə ilə biladil qurbəti. Bu Peyğəmbər din yolunda, işarə elədim, hicrət elədi ilə biladil qurbə. Qürbət şəhərlərində ki, Peyğəmbərin artıq hicrətinə işarə edir. Hətta bu da tarixdə qeyd olunmuş. Peyğəmbər ki, sallallahu aleyhi və səlləm məcbur oldu Məkkəni tərk eləməyə, artıq canı xətərdə idi, terror edəcəkdilər.
Peyğəmbər Məkkədən uzaqlaşandan sonra qayıdır bir mənalı şəkildə, narahat halında Məkkəyə nəzər edir. Quranda bir ayə nazil olub bu barədə ki, innəl-ləzi fərəzə əleykəl Qur'an, məzmunu səhv eləməsən bundan ibarətdir ki, o Allah ki, Qur'anı sənə fərz qərar verdi, bu Qur'anı gəlib çatdırasın insanlara, ləraduka ilə məad. Mütləq səni bir gün qaytaracaq o doğulduğun yer. Yeganə məad kəlməsi ki, Qur'an-ı Kərimdə işlədilib, bu ayədədir. Burada məad da axirət mənasında deyil. Məad, yəni qayıdacaq yerə. Və bilirik ki, Peyğəmbər 10 il ki, Mədinədə yaşadı, artıq qüdrət tapdı, hakimiyyət qurdu, gəldi Məkkəni izzətlə fəth elədi. Həqiqətdə Peyğəmbər Məkkəni tərk eləyəndə Allah Taala ona vədə verir ki, bir gün sən qüdrətlə, izzətlə daxil olacaqsan Məkkəyə, o zaman artıq Məkkə əhli səndən qorxacaq. Sən indi canının qorxusundan Məkkəni tərk eləyib Mədinəyə gedirsən. Bu burada da qorxmaq mənfi mənada deyil. Peyğəmbərin canı xətərdəyici, Allah Taala da istəmir ki, Peyğəmbər tez dünyasını dəyişsin, onun hədəfləri var idi. Buna görə bu ki, Hacərə ilə biladil qurba, Peyğəmbər qürbət şəhərinə hicrət elədi. Məhəllin nəyə mutin rəhlihi və muzi riclihi və məskəd rəsi və mənəsi nəfsihi. Buyurur ki, Peyğəmbər özünün yaşadığı vətəndən uzaq yerə getməli oldu. Və öz əyaqlarını hər gün atdığı yerlərdən Məkkə şəhərinə işarələdi. Və məskəd rəsi, hər gün başını qoyduğu o Məkkə torpağından və mənəsi nəfsi, öz nəfsinin ünsiyyətdə olduğu bir məkanı tərk eləmək məcburiyyətində oldu. Amma nə üçün bunu elədi? Öz yaşadığı vətənini qoydu, getdi başqa bir vətənə. Məkkə ilə Mədinənin arasında səhv eləmirsən 400 kilometr fasilə var ki, o zamanın dəvə ilə getmək, piyada getmək çox çətin idi. Amma getdi. Nəyə görə? Artıq Məkkədə o şərait yox idi ki, İslam hakimiyyətini qursun, insanları dəvət eləsin dinə. İnsanlar bütpərəst idilər. Amma getdi Mədinəyə, orada hakimiyyət qurdu. Orada bu potensialı var idi, bu imkanatı var idi, bu şəraiti var idi. Ondan sonra iradətən minhu li-izazı dinik. İstəyirdi ki, bunun vasitəsilə Mədinədə hakimiyyət qursun, qüdrət, qüvvət toplasın və qayıtsın sənin dinini izzətlə, yenilməz qüdrətlə yer üzündə bərpa etsin. Və stinsarən və qələbə çalsın. Əla əhlil kufri bikə. O şəxslər ki, sənə küfr ediblər, onlara qələbə çalsın. Necə ki, işarə elədim, 8 il, 9 il sonra əziz Peyğəmbərimiz Məkkəyə müsəlmanlarla böyük bir qoşundan daxil olur. Hətta müharibə etmədən Məkkə əhli, o kafirlər, o bütpərəslər, o müşriklər Peyğəmbərə tabi olurlar. Hətta o vaxta qədər, hətta istətəbbə ləhu ma həvələ fi ədaikə. Həyata keçdi Peyğəmbər üçün o şeyləri ki, çalışırdı düşmənlərin barəsində. Yəni, düşmənlərin hidayət olması, düşmənlərin təslim olması, Kəbə evinin bütlərdən təmizlənməsi, bunların hamısı həyata keçdi. Bunlar hamısı Peyğəmbərin, necə deyərlər, zəhmətinin müqabilində idi. Davamında buyurur ki, vəstətəmmə ləhu ma dəbbər fi ovliyaikə. Tamamlandı Peyğəmbər üçün o şey ki, əks idi. Peyğəmbərə iman gətirənlər Allah övliyaları hesab olunur. Onlar Məkkədə iman gətirəndə müstəzəf hesab olunurlar. Bütpərəslər, müşriklər onlara əziyyət edirdilər. Amma bir müddətdən sonra onlar əziz oldular Peyğəmbərin də yanında. Bizə ayrılan vaxt tamam olduğundan hamınızı Allaha tapşırıram. İnşallah ikinci duanın son hissəsini gələn verilişdə siz əzizlərin nəzərində çatdıracağım. Və sallallahu ala seyyidina Muhammed və alihi tahirin.